Dostlar, siz o Türk dizisinə baxıbsınızmı? Əminənin Şaban Əminə kinoyu var. Şaban Əminə. Əmini Şabana vermir. Şaban gedir işləyir. Pulunu çaldırıyor, oğurladır. Götürüyor, nə bilim bütün. İkinci səfər gəlir, bezir. Əmini qaçırtmaq istəyir. Əmini qaçırdamır. Babası Əminənin roluna girib çıxır. Şaban Əminənin babasını bilmir. Şabanın xəbəri yoxdur. Aparır saman üstünə, sonra babası Əminə oradan gəlir, sonra deyir Hasan amca, az qalarsa səni tutub şey, yəni indi o şey deyir də, mən sikem demir. Deyir az qala səni tutar sikərəm, üzümü yaxşı açdın. Yəni dostlar, indi burada yazışmayın. Yazışanı sikirəm.